Tovuzda yanğın olub. Hadisə Qovlar şəhərində Cavad xan küçəsində yerləşən evlərin birində qeydə alınıb. Yanğın nəticəsində evdə olan əşyalar yanıb. Yanğın söndürülüb. Faktla bağlı araşdırma aparılır. Hamımız o pusata televizora baxırdıq. Televizora baxdığımız yerdə birdən birəcə televizorun altından alışma qalxdı. Yani ev bir an içində yana bütün alovlara büründü. Biz de uşağımızı götürüp zorundan çölə çıxdıq. Bu evde bizim öz evimizdir. Hal-hazır qalacaq yerimiz yoxdur. Çöldə qalmışıq. Allah'ın dostu. Sağ olsun bir qonşumuz apardı, bir gecəlik qonaq elədi.